أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، الله عز وجل yardımıyla Şeyhülislam Muhammed bin Abdülvahhab rahimehullah'ın yeni bir risalesini şerhi ile beraber okumaya başlayacak. Risalenin adı Mesailü Cahiliye. Cahiliye meseleleri adıyla tanınmış bir risaledir. Kısa bir risaledir, kısa ancak oldukça zengin, oldukça faydalı bir risaledir. Risaleni Şeyh Ahmed ibn Ömer el-Hazimi Hafizahullah şerh edib, biz de onun şerhini okuyacağız inşallah. Şeyh müqəddim olarak buyurur ki, cahiliyyə dövrünün insanların xüsusiyyətləri, o xüsusiyyətlər ki, Allah Resulü sallallahu aleyhi ve sellem gəlib onlara müxalifət etdi. Cahiliyyə zamanında, cahiliyyə insanlarında gördü, onlara qarşı çıxdı, onlara müxalifət etdi. Hansı ki bu xüsusiyyətlər Allah Resulü sallallahu aleyhi ve sellem gəlməzdən öncə cahiliyyə əhlində mövcud idi. Hansı ki zamanımızda da bu məsələlərin bir çoxu ilə qarşılaşmaqdayıq. Müsəlmanların bir çoxunda bu cahiliyyə əməlləri, cahiliyyə xüsusiyyətləri var. Bu cahiliyyə xüsusiyyətlərini bulaşmışdılar. Doğrusu, biz bunların hamısını oxumayacağıq. Çünki Muhammed ibn Al-Vahhab, Rahim Allah burada təxmini 120 məsələyə toxunur. Onlardan bir neçəsi bir-birinə bənzədiyi üçün biz hamısını, həmin bənzər olanları bir mövzu altında, bir bab altında incələyəcək inşallah. Hamısına toxunmayacaq. Biz hansıyla danışacaq? O məsələlər ki, Allah Resulü sallallahu aleyhi ve sellem onları müxalifət etmişdir. O məsələlər ki, bizim zamanımıza da geniş yayılmışdır. Bizim zamanımıza da insanlar arasında geniş yayılmışdır. Deməli, cahiliyyə məsələləri nədir? Allah Resulü sallallahu aleyhi ve sellem gəldikdən sonra İnsanlara tərk etməsini əmr etdiyi hər məsələ cahiliyyə məsələsidir. Nədir cahiliyyə? Allah Resulü sallallahu aleyhi ve sellem gəldikdən sonra insanlara tərk etməsini əmr etdiyi bütün məsələlər nə sayılır? Bu cahiliyyə məsələsidir. Yəni Allah Resulü nəyin tərk etməsini əmr edibsə deyirik ki, bu cahiliyyə əməlləridir. Ona görə bu risalənin bir adı da belədir. Allah Resulü sallallahu aleyhi ve sellemin cahiliyyə əhlində görüb ona müxalifət etdiyi məsələlər. Risalənin bir adı da belədir. Hətta bu risalə o qədər əhəmiyyətlidir ki, deyə bilərik ki, bu dinin üsullarındandır. Müsəlmana lazımdır ki, bu məsələləri bilsin ki, onlara düşməsin. Cahillərdən olmasın. Çünki Allah Rəsulu insanları cahiliyyədən xilas etmək üçün göndərmişdir. Kafir və müşriklərin müxalifət etdiyi məsələlər hansı ki, bu dinin nəyidir? Üsullarıdır. Bu risalə cahiliyyənin çirkinliklərini göstərməklə Fatihə surəsində gəldiyi kimi nə eləyir? Səni sırat-ıl müstəqimə yönəldir. Hansı ki Fatihə surəsində nə deyirik? İhdinə sırat-ıl müstəqim. Səni həmin sırat-ıl müstəqimə yönəldir. Və zəlalətə düçar olanları yolunu sənə bəyan edir. Həmçinin dinin üsullarından olan məşhur hədis Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, mən təşəbbəhə bi qovmin fəhvə minhum. Kim özünü bir qövmə bənzədərsə, o da onlardandır. Hədisin mənasını açıqlayır bu risalə. Cahiliyyə əhli ya dinin əsrlərində, ya ibadətlərdə, ya da adətlərdə müxalifət etmişdir. Bu müxalifət bəzən küfür, bəzən haram, bəzən məkruh olur. Bəzən caiz də ola bilər. Şeyxülislam rahimahullah bu risaləsində adəti üzrə yalnız kitab və səhih sünnədən dəlillər gətirərək məsələni açıqlayır. Ona görə ki, insanlar görsün ki, onun dəvəti kitab və sünnətə söykənir. Onun dəvəti vahabiliyə dəvət deyil. Hansı ki, cahillər belə zənn edir. Həmçinin şeyxin kitab və sünnətə necə bağlı olduğunu, ondan kənara çıxmadığını, hətta içtihad edərkən sələf alimlərinin içtihadı ilə, onların sözləri ilə içtihad etdiyini görürsün. Həqiqətən deyək ki, kitablarını oxuduğun zaman, araşdırdığın zaman da görsən ki, gətirdiyi hər bir məsələyə bir dəlil əsaslanır. Tövhid kitabını oxuyursan,
açdığı hər bir babı Qurandan və bir səhih hədisdən əsaslandırır. Və buna baxmayaraq yenə də zalimlar nə edir? Bir çox zalimlar, əksər zalimlar şeyxi ittiham edirlər. Sələfə tabi olmamaqda, sələfin yolundan çıxmaqda, özündən yeni bir şey uydurmaqda ittiham edirlər. Kitaba və sünnətdə sahabə, tabi və ondan sonra gələn xeyirli nəslə dayandırdığını, onların fəhmi ilə açıqlandığını görərsin. Çünki hər bir bidət əhlinin yanında dəlil vardır. Bidət əhli öz bidətlərini kitab və sünnətdən dəlilləndirirlər. Lakin əsas olan kitab və sünnəti sələfin fəhm etdiyi kimi fəhm etməkdir. Bu da ona dəlalət edir ki, bəzi sapıqlar İbn Abdülvahabın, Rahimahullahın bəzi məsələlərdə sələfə müxalifət etdiyini, özündən iştihad etdiyini söylərlər. Məsələn, güya heç kəs bundan qabaq şəfaət məsələsində Allahdan qeyrisinə şəfaət istəmək böyük şirk deməyib. İlk dəfə bunu Muhammed İbn Abdülvahab onun davamçıları deyib, tələbələri deyib. Güya Aziri bundan qabaq heç kəs təkvir etməyib. Yəni, bunlar hamısı nədir? Sapıq iftiralardır. Cahiliyə nədir? Cahiliyə lüğətdə nədir? Əl-cəhli huvə adamul ilmi əv qillə fəqat. Cahillik insanda nədir? Elmin olmaması. Cahiliyə elmin olmaması və ya çox az olmasıdır. Cahiliyə nədir? Elmin olmaması və ya çox az olmasıdır. Həmçinin lüğətdə qərarsızlıq, qəlbin mutmain olmaması, kəsin bilginin olmaması mənasına gəlir. Cahiliyə üç mənada işlənir. İnsanın elmdən boş olması. Yəni, elmin olmaması. Bu, əsildir. Əsil olaraq nədir? Cahiliyə nədir? İnsanın heç bir elmin olmaması. Yəni, insanın bir şey haqqında heç bir bilgisinin olmaması cahiliyədir. Buna üsulda nə deyirlər? Bəsit cəhalət. Hu adamul ilmi bi kulliyən. Heç bir elmin olmaması. Bir şey haqqında heç bir elmi yoxdursa, deyir ki, bu həmin elmdən nədir? Cahildir. Bəsit cəhalətdir. Yəni, soruşuram ki, filan şey nədir? Deyir, bilmirəm. Soruşuram ki, qardaş, bu nədir? Deyirsən, bilmirəm. Buna deyirlər, bəsit cəhalət. Deyirəm ki, filan kəs şirk edir. Hökmü nədir? Deyirsən, bilmirəm. Buna deyirlər, bəsit cəhalət. Yəni, yüngül cəhalət. Bilmirsən. Soruşuram, bu masadakı şey nədir? Deyirsən, bilmirəm. Ümumiyyətlə, elmin olmaması. Bu, bəsit cəhalətdir. İkinci, cəhalət nədir? Bir şeyin əksini etiqad etmək. Bir şeyin əksini etiqad etmək. İdrakü şeyin yuxalifu məhu aleyhə idrakən cəzmin. Bir şeyi olduğu şeyin tam əksinə bilirsən, tam əksini etiqad edirsən. Buna nə deyirlər? Buna üsulda deyirlər mürəkkəb cəhalət. Mürəkkəb cəhalət. Məsələn, telefonu göstərib deyirəm, bu nədir? Deyirsən, bu almadır. Bu, yəni, mürəkkəb cəhalət. Yəni, daha şiddətli, daha azğın olan cəhalət. Daha bərbad olan cəhalət. Məsələn, deyirəm, şirk edən bir nəfər şirk edir. Görürsən, Allah elə yalnız başqasına ibadət edir. Bunun hökmü nədir? Deyirsən ki, bu, müsəlmandır. Buna deyirəm, mürəkkəb cəhalət. Bir şeyin tam əksini etiqad edirsən. Məsələn, keçən dəfə birindən soruşuram ki, bir adam qəbrə ibadət edir. Hökm nədir? Deyir, müsəlmandır. Deyirəm ki, yəni, müvahiddir. Deyir, yox, müvahid deyil, müvahid demirəm, amma müsəlmandır. Yəni, üzürü qəbahətindən betər. Qəbahəti odur ki, şirk elinən müsəlman deyir. Sonra özünə üzür gətirir. Deyir, yox, müvahid demirəm ki, müsəlman deyirəm. Üzürü güya düzgündür, üzürü qəbahətindən betər. Yəni, eşiyə minmək bir ayıb, yıxılmaq iki ayıb. Buna deyirlər, mürəkkəb cəhalət. Bir şeyi tam əksinə etiqad edir. Bu iki növ üsulçuların yanında məşhurdur. Bəsit cəhalət və mürəkkəb cəhalət. Yəni, fərqini bildiniz. Bir də bəzi alimlər üçüncü növü artırıblar. Bu nədir? Bir şey haqqında, bir şeyə haqqı olmadığı şəkildə müxalifət etmək. Fərqi yoxdur, ona etiqad edir, yoxsa yox, elmi var, yoxsa yox, fərqi yoxdur. Ona müxalifət edirsə, tələb olunan şeyə müxalifət edirsə, buna da cahil deyirlər. Məsələn, bir kəs bilərəkdən namazı tərk edirsə, ona da deyirlər ki, bu cahildir. Bilərəkdən namazı tərk edir. Halbuki bunun elmlə bir əlaqəsi yoxdur. Namazın fərz olduğunu bilir.
elmi var. Amma tərk edir. Bu da cahildir. Belə bir üçüncü bir növdə bəzi alimlər, üsulçular artırır. Yəni namazın vacibliyini etiqad etsə də, etməsə də nədir? Onu tərk edirsə cahildir. Məsələn, Allah Əzə və Cəllə buyurur ki, Musa əleyhissalamın qövmü Musaya nə deyir? Qalu ətəttəxizuna huzuva, qala əuzu billahi ən əkuni minəl cahilin. Qövmü dedi ki, ey Musa, sən bizi ələ mi salırsan, bizimlə istihsam edirsən? Musa dedi ki, cahillərdən olmaqdan Allaha sığınıram. Halbuki istihsa nə bəsit cəhalət deyil, nə də mürəkkəb cəhalət deyil. Sadəcə istihsadır. Musa əleyhissalam bunu cahillik adlandırdı. Yəni nəyi? Sizi ələ salmaqdan Allaha sığınıram. Cahil olmaqdan Allaha sığınıram. Cahil sözü bəzən zənn, alçatma mənasında işlənir. Ən çox alçatma mənasında işlənir. Allah Əzə və Cəllə Quran-ı Kərimdə müşrikləri zənn edərkən onları cahilliklə vəsf edir. Kafirləri cəhalətlə vəsf edir. Bəzən də o mənada işlənməyə də bilər. Yəni, birinə cahil dediyin zaman həmişə onu alçatmaq mənasında işlənmir. İstilahda isə, yəni şəriyyətin verdiyi məna isə fərqlidir. Alimlər şəri mənası üzərində ixtilaf ediblər. Ancaq hamısının mənası nədir? Səhihdir. İmam Nəvəvi Rahiməhullah buyurur ki, Vəl murad bil cəhiliyyəti mə kənə fil fitrəti qabləl İslam. Cahiliyyədə murad İslamdan əvvəl fitrət əhlinin üzərində olduğu hal. Fitrət əhlinin olduğu şey nədir? Cahiliyyədir. Yəni, burada qəst olunan nədir? Mütləq cahiliyyə. Cahiliyyə iki növdür. Mütləq, şəriət gəlməzdən qabaqçı cahiliyyə. Yəni, mütləq, bütün insanlara şamil olunan cahiliyyə. Həmin dövr cahiliyyə dövrüydü. Heç bir elm yox idi. Elmin tamamilə olmadığı bir dövr. Bir də var müqəyyət cahiliyyə. Bu isə zamandan zamana, məkandan məkana, insandan insana dəyişir. Bu, İslamdan sonraki cahiliyyədir. İslamdan sonra mütləq cahiliyyə ola bilməz. Yəni, sən Allah Rəsul sallallahu aleyhi ve sellem gəldikdən sonra deyə bilməzsən ki, bugünkü müsəlmanlar hamısı cahildir. Bugünkü müsəlmanlar cahiliyyə dövründədir, demək olmaz. Nəyə görə? Çünki Allah Rəsul sallallahu aleyhi ve sellem deyir ki, ümmətindən qiyamət gününə qədər haqq üzərində olan bir tayfa olacaq. Deməli, bir istisna var. Hamı cahil ola bilməz. Ancaq ondan əvvəl Allah Rəsul sallallahu aleyhi ve sellemdən əvvəlki dövr mütləq cahiliyyə idi. İslamdan sonrakı cahiliyyə nədir? Nisbi cahiliyyədir. Yəni, bəzində ola bilər, haldan hala, insandan insana, məkandan məkana, zamandan zamana dəyişə bilər. İbn-i Əsir Rahiməhullah buyurur ki, Hiyə həlülləti kənət aleyhəl ərəb qablə İsləm. Bu, İslamdan əvvəl ərəblərin halıdır. İslamdan əvvəl ərəblərin üzərində olduğu halıdır cahiliyyə. Və dedi ki, cahiliyyə dedikdə dinin əslinə taalluq edən şir, küfür və ya əsli olmayan haramlar, zina, içki, oğurluq, söyüş və s. haram olmayan bəzi əməllər qəst olunur. Yəni, cahiliyyənin hamısı küfür deyil. Bir adam cahiliyyə zamanında etdiyi və yaxud cahiliyyə əməlli edirsə, o demək deyil ki, daha hal küfür edir. Cahiliyyə həm küfür ola bilər, həm şirk ola bilər. Küfrə dalalət etməyən haramlar da ola bilər, məkruhlar da ola bilər. Bunlar hamısı birlikdə nə adlanır? Cahiliyyə. Ona görə də İmam Buxari Rahiməhullah bab açarkən nə deyir? Əl-məasi min əmrul cəhiliyyəti və lə yükəffir sahibihə bi irtikabihə illə bi şirk. Günahlar cahiliyyə əməlindən olan, cahiliyyə işlərindən olan günahlar, hansı ki onu edən, həmin əməli edən, həmin əməlin sahibi təkfir olunmaz yalnız şirkdən başqa. Şirk edərsə təkfir olunar, digər əməli edərsə təkfir olunmaz. Yəni, məsələn, içki içmək cahiliyyə əməldir. Amma insan onu edərsə, təkfir olunmaz. Deyə bilər ki, bu cahildir, cahiliyyə əməlidir. Amma təkfir etməlik. Necə ki, Allah Rəsul sallallahu aleyhi ve sellem, Əbu Zər radiyallahu anhıya nə deyir? İnnəkə əmrum fikə cahiliyyət. Səndə cahiliyyə əməlləri var, cahiliyyə işləri var. Əbu Zər radiyallahu anhı müsəlmanlardan birinin anasına görə ona təhqir edir. Ey filankəsin oğlu. Anası cariyə idi, zənci idi. Onu təhqir edir, alçaldır. Allah Rəsul sallallahu aleyhi ve sellem onu eşidirdi, səndə cahiliyyə xüsusiyyətləri var. Amma bu nədir? Küfür deyil, təkfir etmir. Ancaq Nisa surəsi 48-ci ayədə bəyan olunan nədir?
İnna Allaha la yaghfiru an yushrika bihi. Allah ona şirk koşanı əsla bağışlamaz. Bu da cahiliyyədir, ancaq şirk olandır. Bunu Allah əsla bağışlamayacaq. Həmçinin demək ki, cəhalət mütləq üzr deyil, bu doğru söz deyil. Deyək ki, cəhalət mütləq üzr deyil, doğru söz deyil. Çünki cəhalətin içərisində dediyimiz kimi haram da var, məkruh da var. Demək ki, cəhalət mütləq üzrdür, bu da doğru deyil. Nəyə görə? Çünki cəhalətin içərisində şirk də var. Cəhalətin üzr olan yerləri də var, üzr olmayan yerləri də var. İslamdan əvvəlki dövr cahiliyyə dövrü idi. Ancaq əhli nə idi? Kafir idi. Nəyə görə? İçki içdiklərinə, zina etdiklərinə görə? Yox. Şirk etdiklərinə görə. Əsil isə cahiliyyə deyəndə, cahiliyyə deyəndə nə qəst olunur? Küfür qəst olunur. Cahiliyyə əhli deyiləndə kafirlər qəst olunur. Əksi isə İslamdır. Cahiliyyənin müqabili əksi nədir? İslamdır. İmam Müslimdə gələn hədisdə Allah Rəsulu sallallahu əleyhi və səlləmdən gələn hədisdə deyir ki, qala Ənəs ibn Məlik. Ənəs ibn Məlik buyurdu ki, ya Rəsulallah, Ənuəxizu bimə amilnə fi cahiliyyət. Biz cahiliyyətdə etdiyimiz əməllərə görə hesaba çəkiləcəyikmi? Allah Rəsulü sallallahu əleyhi və səlləm sual verir. Qala sallallahu əleyhi və səlləm, Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurdu ki, əmmə mən əhsənə minkum fil İslami fələ yuəxizu bihə və əmmə mən əhsəy. Kim İslamını gözəl şəkildə yaşayarsa, İslamını gözəl yaşayarsa, o hesaba cahiliyyədə etdiyi əməllərə görə hesaba çəkilməyəcək. Kim İslamını pis yaşayarsa, cahiliyyəti ki, əməllərə görə də hesaba çəkiləcək. Yəni, İslamın müqabili nədir? Cahiliyyə. Allah Rəsulü sallallahu əleyhi və səlləm ki, kim İslamını gözəl şəkildə yaşayarsa, cahiliyyədə ki, əmələ görə hesaba çəkilməyəcək. Yəni, küfür olduğu zaman əmələ, kafir olduğu zaman ki, əmələ görə hesaba çəkilməyəcək. Amma adını nə gördü? Qoydu cahiliyyə. Bu ona görədir ki, bəzi kitablarda və ya bəzi alimlərin sözlərində şirk edən cahillər, ümmətdən bir qrup cahillər qəbrə yönəldilər deyəndə qəsd olunan İslamın ziddi olan, müşriklər olan cahillərdir. Bugünkü sapıq dəvətçilər, məsələn, sənə bir İbn Teymiyyədən, Muhammed İbn Allahabdən bir nəql oxuyarlar. Deyərlər ki, bugünkü ümmətdən bugünkü bəzi cahillər qəbrə ibadət edir. Deyərlər ki, gördün, adını cahil qoydu. Demədi kafirlər, müşriklər. Bununla azdıra bilərlər. Bunu onu izah eləyir ki, yəni cahiliyyədə əsil olan küfürdür. İslamın müqabili cahiliyyədir. Yəni, kitablarda şirkə dalalətən cahillik eşitdiyiniz zaman, oxuduğunuz zaman və yaxud kimdən seçəndə bəzi cahillər filan küfür əməl edir, sizi azdırmasınlar ki, burada gördün cahildir, amma təkfir etmədi. Yox, cahiliyyənin əksi, yəni burada qəsd olunan küfürdür. Yəni, İslamın ziddi olan cahiliyyə. Yenə İmam Buxarıdə gələn hədisdə Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, xiyyərkum fil İslam, xiyyərkum fil cəhliyyə. Cahiliyyədə xeyirli olanınız İslamda da xeyirlidir. Sizlərdən kim cahiliyyə zamanı xeyirli idisə, İslamda da xeyirlidir. Yəni, nə deməkdir? Kafir olarkən xeyirli olanınız, müsəlman olduqdan sonra da xeyirlidir. Yəni, mütləq olaraq gələn cahiliyyədə qəsd olunan küfürdür. Ona görə Allah Əzə və Cəllə küfür hökmünü adlandırdı, cahili hökmü. Allah Əzə və Cəllə nə buyurur? Əfəhukmü cəhiliyyəti yəbtəğun və mən əhsənu minəllah hükmən liqumin yuqinun. Yoxsa onlar cahiliyyə hökmünü mü istəyirlər? Əql edən qövüm üçün Allahdan daha gözəl hökm verən kim var? Cahiliyyə hökmü deyəndə qəsd onlar nə idi? Küfür hökmlər, bəşər hökmləri. Şeyxül İslam Muhammed ibn Abdülvahab risaləyə başlayarkən buyurur ki, Həzihə əmrun xaləfə fihə Rasulullah sallallahu aleyhi və səlləm Mə aleyhə əhli cəhliyyəti kitabeyn vəl ummiyyin mimmə lə ğaniyyül muslim anil mə'rifətihə. Bu işlər hansı ki Allah Rəsul sallallahu aleyhi və səlləm onlara müxalifət etdi, bu kitab əhlində və ummilərdə olan ümmülərdə ortaya çıxan əməllər idi. Müsəlmana lazımdır ki, onu bilsin. Onu öyrənsin. Müsəlmana yaraşan onu öyrənməkdir. Sonra deyir ki, Fəldiddu yüzhər həsənə diddu və bididdi hətəbəyyənəl əşyə. Gözəl bir qayda. Qissə halında, şeir halında bir qissə. Deyir ki, zid öz ziddinin gözəlliyini ortaya çıxardır.
Əşyalar ziddi ilə açıqlığa çıxır. Əşyalar bir şeyin ziddi ilə açıqlığa çıxır. Zidd öz ziddinin gözəlliyini ortaya çıxardır. Nə deməkdir? Biz deyirik ki, bu köynək ağ rəngdədir. Nəyə görə dedik ağ rəngi? Niyə ağ dedik? Yox. Ziddinə görə, qaranı bildiyimiz üçün. Qaranı bildiyimiz üçün ki, bu qaradır, o ağdır. Onun əksini bildiyimizə görə. Biz qara rəngi heç vaxt görməsək, tanımasaq, heç vaxt buna deyə bilmək ki, bu ağ rəngdir. Biz deyirik ki, filan kəs axmaq adamdır. Nəyə görə? Ağıllı insanları tanıdığımız üçün. Biz deyirik ki, filan kəs cahildir. Nəyə görə? Alimləri bildiyimiz üçün. Alimi görürük, sonra kimin cahil olduğunu bilirik. Düzdürmü? Biz deyirik laf lori dildə, sovet maşını pis maşındır. Bir köpülük maşındır. Nəyə görə? Müasir maşınları, Almanya maşınlarını gördüyümüz üçün. Amma məsələn, sovetin dövründə heç kəsdən eşitməzdiniz ki, Qaz 24 pis maşındır. Ən gözəl maşın. Nəyə görə başqasını görməmişdik? Əksini, ziddini görməmişdik. Ona görə bu ən gözəl qayda nədir? Əşyalar ziddi ilə ortalığa çıxır. Əşyanın nə olduğu, onu ziddi ilə ortalığa çıxır. Və buyurur ki, فَأَهَمُ مَا ف۪يهَا وَأَشَدَّهَا خَطْرًا عَدَمُ الْا۪يمَانِ لِلْقَبِّ مَا جَاءَ بِهِ رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهِ وَسَلَّمَ Bunun ən şiddətlisi bu əməllərin, cahili əməllərinin ən şiddətlisi və ən təhlükəsi odur ki, artıq Allah Resulü sallallahu aleyhi ve sellemin gətirdiyi şeylərə qarşı qəlbdə iman qalmır. İman itir. Fəin indaf ilə zəlikəl ihsisən mə aleyhə əhli cəhliyyət təmmət xəsarat kəmə qalə ta'alə vəlləzin əmənu bilbətili və kəfəru billə ulaikə humul xasirun Ənkəbus surəsində buyurur ki, əgər insanın qəlbindəki bu imanın olmadığına bir də cahiliyyə xalqının sahib olduğu özəlliklər də artırlarsa, Allahın bildirmiş olduğu xüsran, zəlalət gerçəkləşmişdir, yerinə gəlmişdir. Necə ki, Allah Əzə və Cəllə buyurur ki, o kəslər ki, batilə iman edərlər və Allaha da küfr edərlər. Batilə iman edərlər, Allaha küfr edərlər, xüsrana uğrayanlar onlardır. Şeyx burada əhəmiyyətli bir şeyi zikr etdi, bunu qeyd etdik. Nəyi? Əşyalar ziddi ilə tanınır. Yəni, iki şeyin birləşməsi, zidd iki olan iki şeyin birləşməsi mümkün deyil. Yəni, gecə ilə günüz, ağ ilə qara eyni anda olması mümkün deyil. Şirk ilə tövhid bir arada ola bilməz. Bir insan həm Allah ilə yanaşı başqasına ibadət eləyir, həm də müvahiddir, müsəlmandır, mümkün deyil. Bu, əqillə sabitdir. Böyük şirk edən birinə eyni anda müsəlman demək imandan öncə əqlə ziddir. Ağıllı insanın sözü ola bilməz. Necə ki, İmam Əli Rəhiməhullah buyurur ki, Allah ilə yanaşı Allahdan qeyrisinə ibadət edən, kəsə müsəlman deyən dəlildən öncə ağlını müvazilətdirsin. Allah ilə yanaşı başqasına ibadət edən müsəlman deyəsən, deyir, bu adamın ağlı yoxdur, geçsin ağlını müvazilətdirsin. Ancaq zidd olmayan iki şeyin cəm olması nədir? Mümkündür. Yəni, biz deyə bilmərik, zeyd həm oturub, həm durub. Mümkün deyil. Çünki oturmaq, durmaq bir-birinə ziddir. Eyni vaxtda mümkün deyil. Amma deyə bilərik ki, zeyd durduğu halda yemək yeyir. İkisi bir yerdə mümkün. Nəyə görə? Çünki yemək ayaq üstə durmağa zidd deyil. Nəyə görə bu misalları verirəm? Şeyx Həzmi Rahim Allah nəyə görə bu misalları verir? Burada həm xavaricilərə rəddiyə var bu qaydada. Həm bugünkü cəhmilərə, murciyə, sapıqlarına rəddiyə var. Xavaricilər, məsələn, içki içən insanı təkfir edirlər. Düzdürmü? Deyirlər ki, içki içən kafirdir. Yalan danışan kafirdir. Bu, həmin qaydanı açıqlayır ki, bunlar ikisi bir-birinə zidd deyil. İçki içmək dinin əslinə zidd deyil. Ona görə ikisi bir yerdə cəm ola bilər. Amma şirk yox. Necə ki, insan həm oturub, həm dura bilməz. Amma insan oturduğu yerdə yemək yiyə bilər. İkisi bir-birinə zidd deyil. Eyni halda, yəni insan içki içə-içə də mömin ola bilər. Müsəlman ola bilər. Bu, imana zidd deyil. İslama zidd deyil. Bu qayda, yəni, bunu, yəni şeyxin demək istədiyi qayda budur. Yəni, günahın asiliyin olması mümkündür. Niyə ki? Çünki günahlar tövhidə zidd deyil. Tövhidin əksi deyil.
Şeyh buyurdu ki kitabeyn, bu cahil ehlinde olan kitabeyn, yani kitap verilenler kimlerdi? Yahudi ve Nesraniler. Yahudi ve Nesraniler cahil ehli sayılır. Onların kitabı olsa da Allah tarafından nazil edilmemiştir. Onlar onu uydurmuşlar, tehrif etmişler. Şeyh zikretti ki ve ümmülere ait olan, ümmüler kimlerdir? Kur'ai buyuruyor ki humul Arab, onlar Araplardır. Yani el ummiyun humul Arab ellezî lem yekun lehum kitab. Onlar Araplardır, hansı ki onların kitapları yok idi. Diyecek ki Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyuruyor ki ve minhum ummiyun la ya'lemun el kitab. Ümmiler, onlardan bazıları ümmiler idi. Onlar kitap bilmezler. Onlar kitabın ne olduğunu bilmezler. Ve minhum, yani kimler? Müşrikler. Mekke müşrikleri. Hemçin deyilir ki yazmağı okumağı bilmeyen ümmiler, yazmağı okumayı bilmeyenler de, bilmeyenler de ümmiler deyilir. Allah Resulü de ümmilere nispet olunur. Çünkü Allah Resulü yazmağı okumağı bilmirdi. Ancak bu onun için eyip sayılırdı, yazıp okumağı bilmemek. Evet. Aslında böyle yazıp okumayı bilmemek böyle örfte nedir? Eyipti. Düzdür mü? Allah Resulü sallallahu aleyhi ve sellem de yazıp okumağı bilmirdi. Bu onun için eyiptir. Yok. Neye göre? Çünkü bu onun için eksine fəzilətdir. Allah Resulü sallallahu aleyhi ve sellem yazıp okumağı bilmemesi onun için fəzilətdir. Neye göre? Bu onun hafizəsinə güvenlik ve eytimad yaradır. Onun hafizəsinin Allah tarafından korunduğunu haber verir. Yaddaşının. Allah Azze ve Celle buyurur ki sən nukri'uka fələ tənsə. Sənə Qur'anı elə oxumaq imkanı verəcək ki, yaddan çıxmayacaq, yadından çıxmayacaq. Deməli, onun hafizəsini qoruyan kim idi? Allah Azze ve Celle. Allah Resulü yazıb oxumağı bilmirdisə, demək ki, əvvəl heç vaxt onun kitabı olmayıb. Heç vaxt heç bir kitab oxumayıb. Nə bir kitab yazmayıb, nə də oxumayıb. Onun ilk kitabı Qur'andır və nazil olub. Necə ki, Allah Azze ve Celle buyurur ki, وَمَا آتَيْنَاهُمْ مِنْ كُتُبٍ يَدْرُسُونَهَا وَمَا أَرْسَلْنَا إِلَيْهِمْ قَبْلَكَ مِنْ نَزِيرٍ. Hərçənd ki, biz onlara oxuyub öyrənmələri üçün bir kitab verməmişdik və səndən əvvəl də onlara bir xəbərdarlıq edən göndərməmişdik. Deməli, Allah Resulü sallallahu aleyhi ve sellem qövmünə heç bir kitab gəlməyib və özünə də əvvəl heç bir kitab verilməyib, özü də yazıb oxumağı bilməyib. Bunlar hamısı dəlalət edir ki, Quran haqdır və Allah tərəfindən göndərilmişdir. Həmçinin Rəsul da Allah tərəfindən göndərilmişdir. Çünki yazıb oxumağı bilməyən bir kəsin belə bir Quran uydurması, belə bir Quran yazması, belə bir Quran öyrənməsi mümkün deyil. Şeyxülislam Rahimahullah buyurur ki, müsəlmana bu məsələləri bilməsi lazımdır. Niyə görə? Çünki insan şəri bilməsə, ondan qoruna bilməz. Zərəri, şəri bilməsə ondan qoruna bilməz. Ömər bin Xattab buyurur ki, radiyallahu anhu, İslamın ipləri ilmə-ilmə söküləcək. Soruşurlar ki, bu necə olacaq? Buyurur ki, nə zaman ki insanlar İslamda yaşayacaq və cahiliyyəni bilməyəcəklər. Cahiliyyənin nə olduğunu bilməyəcəklər. Nə deməkdir? Həmin qayda. Əksini bilməyəcəklər. Gördükləri ancaq xeyir olacaq, gözəllik olacaq, şəri bilməyəcəklər. Bilmədikləri üçün də şərə düşəcəklər. Bir şeyin ona görə ziddini bilmək lazımdır ki, onun əksi olan həsənəni də, xeyri də biləsin. Yəni, bir əməl edəcəklər, elə biləcəklər ki, bu İslamdandır. Hansı ki, bu cahiliyyə işidir. Və Allah Azə və Cəllə buyurur ki, وَالَّذِينَ آمَنُوا بِالْبَاتِلِ وَكَفَرُوا بِاللَّهِ اُلَيْكَ هُمُ الْخَاسِرِينَ. O kəslər ki, batilə iman gətirər və Allaha da küfr edərlər, onlar xüsrana uğrayanlardır. Batil haqqın ziddidir. Bir yerdə cəm olması mümkün deyil. Kim batili təsdiq etmişdirsə, mütləq haqqı inkar etmişdir. Bir kəsdə həm haqq, həm də batil olan şirk mümkün deyil. Necə ki, Allah Azze və Cəllə buyurur ki, فَمَازə بَعْدَ الْحَقِّ إِلَّا الدَّلَالِ فَأَنَّا تُسْرَفُونَ. Buyurur ki, haqqdan sonra zəlalətdən başqa nə ola bilər? Siz necə də haqqdan döndərilirsiniz? Haqqdan sonra zəlalətdən başqa nə ola bilər? İslamdan sonra küfürdən başqa nə ola bilər? Tövhiddən sonra şirkdən başqa nə qala bilər?
Bir adamda tövhid yoxdur. Deyirsən, bunun tövhidi var, yox. Deyir, amma müsəlmandır. Şirk tövhiddən sonra onun əksi olan şirkdən başqa nə ola bilər? Allah Azze və Cəllə ki, haqdan sonra batildən başqa nə ola bilər? Siz necə üz döndərlisiniz? Kifayət yoxsa davam edək? Nə qədər oldu? Bu müqəddimədir. Yəni, müqəddiməni bilmək mühüm idi ki, söhbətin nədən getdiyini, bundan sonra gələnlərin nə olduğunu, cahillərin nə olduğunu biləsəm. Və ondan sonra ən birinci, Şeyxül İslam ən birinci məsələni açıqlayır. Allah Rəsulü sallallahu əleyhi və səlləmin gəldiyi zaman Məkkə müşriklərinin, müşriklərin və yaxud kitab əhlinin üzərində olduğu ən birinci cahiliyyə məsələsi. Nədir? Ənnəhum yəbudunə bil işrəki salihin fiddua illə və ibadətihi yuridunə şəfəətuhum indəlləh. Lizənnəhum ənnəllahi yuhibbu zəlikə və ənnə salihin yuhibbunəhu. Kəmə qalə tələ və yəbudunə min dunilləhə mələ yadurruhum və lə yənfəuhum və yəqulun həvlə şəfəəunə indəlləh. وقال تعالى والذين اتخذوا من دونه اولياء ما نعبدهم الا ليقربونا الى الله زلفى Zümer suresi 3. ayda. Buyuruyor ki birinci mesele onlar cahiller. Allah katında şefaatlerini umdukları salih kimselere kimseler ibadetlerinde ve dualarında Allah'a ortak koşurdular. Allahın və salih kimsələrin bundan xoşnut olacağını, bundan xoşu gəldiyini zənn edirlər. Olsa ki, Allah belə buyurmaqdadır. Onlar Allahı bıraxıb özlərinə nə bir zərər, nə də bir fayda verəcək, verə bilməyən şeylərə ibadət edirlər və bunlar Allah qatında bizim şəfaatçilərimizdir, deyirlər. Allahı bıraxıb özlərinə bir neçə dostlar, bəzi dostlar edənlər, onlara sadəcə bizi Allah'a yaxınlaşdırsınlar deyə qulluq edirlik deyirlər. Və həzihi əzəmu məsələt xaləfəhum fihə Rasulullah sallallahu aleyhi ve sellem. Bu məsələlərin içərisində ən əzəmətlisidir. Allah Rəsulü sallallahu aleyhi ve sellemin müxalifət etdiyi ən əzəmətli məsələdir. فأتى بالإخلاص وأخبر أنه دين الله الذي أرسل به جميع الرسل وأنه لا يقبل من أعمال إلا خالص وأخبر إن من فعل ما استحسانه فقد حرم الله عليه الجنة ومأواه النار وبيقول ki bu Allah Resulü'nün muhalefet ettiği en azametli en büyük meseledir. Hansı ki Allah Resulü sallallahu aleyhi ve sellem ihlasla gelmiştir. Ve haber vermişti ki Allah'ın dini yalnız budur, ihlastır. Tevhid Allah'a ibadet etmektir. İhlas nedir? Tevhid Allah'a inanmak. Ve bütün Resulların dini de budur. Allah bundan başka hiçbir emeli kabul etmez. Yalnız ihlas olan emelleri kabul eder. Kim bu emeli güzel görerse, bu emeli ederse Allah ona cenneti haram etmiştir. وهذه هي مسألة التي تفرق الناس لأجلها بين المسلم والكافر. Bu məsələ o məsələdir ki, insanlar bunun üzərində iki firqəyə bölündü. Müslüman və kafir olaraq iki firqəyə bölündü. وعندها وقعت عداوات وأجلها شرع الله الجهاد كما قال تعالى. Və bunun üzərində düşmənçilik başladı və bunun üzərinə Allah cihadı şəriət etdi. Necə ki Allah Azze ve Celle buyurdu: "Qatiluhum hatta la takun fitnatun ve yakun ed-din kulluhu lillah." Fitne ortadan qalxıb din tamamilə Allahın oluncaya qədər nə eləyin? Onlarla savaşın. Deməli bu məsələ nədir? Şəfaət məsələsi. Allah Rəsulunun ixtilaf etdiyi, müxalifət etdiyi ən əzəmətli məsələ və bunun üzərinə Allahın onlarla savaşmağı, cihadı əmr etdiyi məsələ, bunun üzərində insanların müsəlman və kafir olaraq ayrıldığı məsələ. Bugünkülərdə ixtilaf var. Ümmət ixtilaf edib şəfaət məsələsində. Yəni, ən əzəmətli, bundan sonra sayılacaq şeylərin içərisində, ən əzəmətli səhv məhz şəfaət məsələsi olur. Allah Rəsulun ixtilaf etdiyi.
Şeyh Hazmi buyurur ki, bu məsələ dinin əsli ilə əlaqəli olan məsələdir. Bu da Allahı təkləşdirməkdir. Bu ona dalalət edir ki, müşriklərin dini 4 məsələ üzərində bina olub. 1. Allah ilə yanaşıb başqalarına ibadət edirdilər. 2. Onlardan şəfaət etmələrini tələb edirdilər. Onlar ilahlara müstəqil olaraq dua etmirdilər. Həmin o bütlərə demirlər, ey filan kəs, mənə bunu ver. Müstəqil olaraq etmirdilər. Yəni, onları müstəqil ilah görərək dua etmirdilər. Onlardan yalnız Allah qatında şəfaətçi olmalarını tələb edirdilər. Bugünkü şübhə atırlar, Məkkə müşrikləri bütlərdən şəfaət istəyirdi. Demirdi, bütlərdəki Allahdan istə. Səhvdir, yalandır. Onlardan yalnız deyirlər ki, Allahın yanında bizə şəfaətçi ol. Bizim üçün Allahdan filan şey istə. Onlar vasitələr idi. Yəni, xeyri cəlb etmək və zərəri dəf etmək üçün onları vasitəçi seçirdilər. 3. Onlar Allahın bu işdən razı olduğunu, xoşnud olduğunu zənn edirdilər. 4. Salihlərin də bundan xoşnud olduğunu zənn edirdilər. Bu iki zənn, bu nədir? Pis, batil zəndir. Sonra Musannif bunu bir neçə qəti ayələrlə dəlilləndirdi, hansı ki biz bu ayələri oxuduq. Və bu 4 məsələnin hamısının batil olduğunu bəyan etdi. Müşriklərin dininin əsli Allahdan gerisindən şəfaət tələb etmək üzərində qurulub. Hansı ki onlar bunu ibadət, Allahın sevdiyi əməl, zənn edərək ona yaxınlaşmaq istəyirdilər. Onlar deyirdilər ki, biz birbaşa ondan istəmirik, onları vasitəsi seçirik. Allah hələ aramızda aracı seçirik. Bu, qədim və indiki müşriklərin ən böyük şübhələrindəndir. Onlar deyirlər ki, biz günahkarlarıq, günahkarlar da Allahdan uzaqdırlar, bu salihlər Allaha yaxındırlar. Onları vasitəsi seçirik ki, Allahdan bizim üçün xeyir istəsin, zərəri dəf etsin, tövbələrimizi qəbul etsin və bunu şirk hesab etmirlər. Niyə şirk hesab etmirlər? Çünki bu əməli ibadət hesab etmirlər. Eyni bugünkü müşriklər. Deyirsən, şəfaət Allahdan gəldiyi bu ibadət deyil ki, dua deyil ki. Deyirsən, Allahdan gəlsinə şəfaət üçün məşriqdir, deyir, o dua deyil ki, şəfaət dua deyil ki. Halbuki duadır, dua da ibadətdir. Eyni şey Məkkə müşrikləri də, əvvəlki kitab əhli də bunu, bu əməli ibadət saymırdı. Elə belə istək sayırdı, tələb sayırdı. Zənn edirdilər ki, bu ibadət deyil. Əgər bu ibadət bunu ibadət olaraq qəbul etsəydilər, nə edərdilər? Əsla bunu etməzdilər. Necə ki, Allah Taala buyurur ki, وَالَّذِينَ اتَّخَذُوا مِنْ دُونِهِ اَوْلِيَاءَ O kəslər ki, Allahdan özlərinə dost seçirlər. مَا نَعْبُدُهُمْ Biz bunlara ibadət etmirik. Bunu ibadət saymırlar. اِلَّا لِيْقَرِّبُونَ اِلَى اللّٰهِ زُلْفَ Yalnız Allaha yaxınlaşmaq üçün bunu edirik. Şirkə başqa bir isim verdilər. Həqiqətdə isə şirkin özüdür. Onların buna başqa isim verməsi nə dünyada, nə də ahirətdə fayda verməyəcək. Çünki ibrət həqiqətdədir. İsimdə deyir. O buyurur ki, onlara deyildikdə ki, fəqilə ləhum fəmə mə'nə ibadətikumul əvsən sizin bütlərə ibadətinizin mənası nədir? Qalu deyirlər ki, liyqarribunə illallah zülfə. Bunları vasitəsilə Allaha yaxınlaşırıq. Allaha yaxınlaşmaq üçündür. Artıq sənə bəyan olundusa, demək ki, bildin ki, müvahidin, müsəlmanın, tövhidinin sağlam olması üçün mütləq müşriklərin dininin əslini bilməlidir. Müşriklərin dininin əslini bilməyən tövhiddə yəqin ola bilməz. Məkkə müşriklərin dininin əslini Allahdan gerisində şəfaət tələb etmək olduğunu bilməyən kəs bugün şəfaətə böyük şiş deyə bilməz. Şəfaətə mindən ad qoyacaq, caiz də deyəcək, bidət də deyəcək. Və şeyx Musannif Rahimahullah buyurur ki, وَهَذِهِ أَعْزَمُ مَسْأَلَةِ الْخَالَفَهُمْ فِيهَا Rasulullah sallallahu aleyhi ve sellem. Bu, ən əzəmətli məsələdir ki, hansı ki Allah Rasulü gələn kimi gəldiyi zaman ilk dəfə buna müxalifət etdi. Müşriklərin və cahili əhlinin dini şirkdir. İslam əhlinin dini isə tövhiddir. هِيَ مَسْأَلَةَ الَّتِ تَفَرَّقَ النَّاسِ لِأَجَلْهَ بَيْنَ الْمُسْلِمِ وَالْكَافِرِ Bu səbəblə insanlar iki firqəyə bölündür. İki firqəyə bölündü. Müsəlmən və kafir olaraq iki firqəyə bölündü. Bu səbəblə. Kəmə qalə Tealə Fəmən yəkfur bit tağut və yu'min billəhi fəqad istəmsəkə bil arvatəl vuska. Necə ki, Allah Azəvəcələ buyurdu ki, kim tağuta küfr edib
Allaha da iman gətirərsə, qopması mümkün olmayan sağlam bir qrupdan yapışmışdır. Vəl-həsil bu əməl müşriklərin dinidir. Hansı ki, Muhammed sallallahu aleyhi ve sellem ümmətində bu baş qaldırmışdır. Özlərini İslam'a nisbət edən bir çox tayfalar qəbirlərin yanında onlara ibadət edirlər. Rəsulun gəlməsi ilə insanlar iki firqə ayrıldılar. Rəsula iman edənlər, onun gətirdiklərini təsdiq edənlər, hansı ki bunlar möminlərdir. Və Rəsulu inkar edənlər, hansı ki bunlar da müşriklər və kafirlərdir. Yəni kim İslam ilə gəlməzsə o kafir müşrikdir. Hər bir kafir eyni zamanda müşrikdir. Hər bir müşrik də eyni zamanda kafirdir. Bu alimlərin sözlərindən ən səhih olanıdır. Necə ki Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki: "Vallazi nefsi Muhammedin bi yedihi la yesma'u bi ahadin min hazihi l-ummet yahudiyyun ve la nasraniyyun summa yamutu ve lem yu'min billazi ersalta bihi illa kana min ashabin-nar." Bu ümmətdən olan istər Yahudi olsun, istər Nasrani olsun, məni eşidib, mənim adımı eşidib, mənə iman gətirməzsə, o nədir? Mənə iman gətirməzsə, onun gedəcəyi yer oddur, cəhənnəmdir. Necə ki, Allah Azze və Cəllə buyurur ki, فَاَمَّا يَأْتِيَنَّكُمْ مِنِّ هُدًا فَمَنْ تَبِيَ حُدَيَّ فَلَا خَوْفُ عَلَيْهِمْ وَلَا هُمْ يَحْسَنُونَ وَالَّذ۪ينَ كَفَرُوا وَكَذَبُوا بِآيَاتِنَا اُولَٰئِكَ أَصْحَابُ النَّارِ هُمْ ف۪يهَا خَالِدُونَ Ne zaman ki bizden, menden size hidayet gelecek yani Resul. Kim ona iman getirirse hidayet olar. Ona hiçbir korku, hiçbir üzüntü yoktur. Kim ona karşı çıkarsa onun gideceği yer nedir? Ebedi kalacağı cehennemdir. Vəl-həsil Allah Rəsulunun gəldikdən sonra müşrik və kafirlərə müxalifət etdiyi ən əzəmətli məsələ onların Allah ilə özləri arasında salihləri, övliyaları, peyğəmbərləri vasitəçi tutaraq onlara dua etmələri, onlardan şəfaət istəmələri idi. Və bugün də özlərini Muhammed ümmətinə nisbət edənlər Allah Rəsulunun və ya başqalarının qəbrinin başında bu şirki edirlər. Və bilin ki, bu müşriklərin dinidir. Və bilin ki, bu o əməldir ki, Allah Azze və Cəllə o əməl sahiblərinin əli ilə savaşmağı, əməl sahibləri ilə əl ilə savaşmağı nə elədi? Əmr etdi, hökm verdi. Həm əl ilə, həm dil ilə, həm elm ilə onlarla savaşmağı hökm etdi. Allah Rəsulu onlara bu Lə iləhə illallaha dəvət etdiyi zaman, onları Lə iləhə illallaha dəvət etdiyi zaman bu əməli tərk etməyi tələb edirdi. Onlara qulu la ilahe illallah tuflihu, la ilahe illallah deyin, nicat tapın dediği zaman bu əməli, yəni Allahdan gerisində şəfaət tələb etməyi, tərk etməyi əmr edildi. Bu, ən birinci məsələ. Bu barədə inşallah uzun danışmayaq, çünki bundan əvvəlki dərslərimizdə çox danışdıq. Allahın izni ilə, Allah Əzə və Cələ izin verərsə, gələn dərsimizdən digər, ikinci, üçüncü və daha mühüm məsələləri zikr edəcək. Subhanakallahumma bihamdik ashhadu an la ilaha illa ant astaghfiruka wa atubu ilayk.